Salam hörmətli ağrıçılar. Deməli, mən keçən videoda kas 81 göstərdim. Dedim ki, 3 gündən 4 gün 3 gündən bir 3 dəfə verirəm. Mən 10 gün müddətini verib qutarım. Onu da verib qutarmışam. Arada fasilə verdim. Fasilədən sonra deməli indiki növbədə növbəti mərhələdə indi verəsi şirə deməli burada 12 kilo pesoqdur. 12 kilo pesoğa şərbət hazırlayıb ona 2 flakon Apimax tökürəm. Demek Apimax'da tərkibində əvvəlkilərdə güclü idi deyə 10 litre bir dənəsi töhmək olurdu. İndi zəifdir deyə Apimax'ın tərkibi. Ona görə də mən 2 dənəsini tökürəm ki, yaxşı effekti yaxşı olsun. Yəni bir mərhələdə bunu verirəm. Bu mərhələdə bunu verirəm bir dənə. Ondan sonra 3 gündən sonra başqa variantla şirə verəcəm. Deməli, burada gördüyünüzdə yenə budur, budur, bunlara verirəm. Apimax'da onun tərkibində olan ekstraktlar üstündə yazılıb, hamısı orada qırmızı istoğutdur, sarımsaqdır, şam, küçünar, xıvay, şirəsidir tərkibində. Ona görə də burada yenə də kimyəvi heç bir şey yoxdur. Yığanda da belə bu qablarda qatıq qablarında torbaya belə keçirsən, rahatçasına çeyriysən, tökürsən, doldurursan bu formada belə bu formada 300 qram hesabına verilir. Bundan əvvəlki videolarda da göstərmişdim. Birinci yem mən vermişəm. Özünüz də göstərdim, gördünüz. Xamir əvəzi öz balından verdim 200 qram. Hansı götürürsə əlavə verirəm. Çünki mən payızdan olan qışlamasına yemi çox saxlayıram. Ki yaza da olsun. Yazda da qidalana bilsin, qışızın da qidalana bilsin. Ona görə orada əlavə tamamlayıcı, deyək ki, tamamlayıcı bir rol oynamaqdan ötəri əlavə 200 qramda bal verirəm fevral ayının 15-15 arası. Deməli, ondan sonra da verdiyim mart ayındaydı. Hava şəraitinə görə biraz ləngidim. Martın birində verilənə laf yaxşı olur. Dəm robotundan bal şirəsi dəm robotu istoğutuna qarışım idi. Dəm robotunda o keçən dəfə də demişdim, bu dəfə də deyim, dəm robotun xidmətinə də ağrıdan nə zaman tutsun qarışıqdır, nə zaman tutsun qarışısını almaqdan ötəri ilkin əvvəlcədən profilaktik tədbir kimi nə zaman toz olmamış, xəstələnməmiş ağrı onu qarşısını almaq üçün. Bir, ikinci, ağrı, nəfəs yollarını təmizləyir, mədə bağırsağını təmizləyir, ödünü təmizləyir. Onların hamısına xidmət edir ağrının orqanizmi üçün, ağrının yaxşı olması üçün. Qırmızı istoqda yenə də deyim ki, orada olan gənələrin, gənə toxumların məhv olmasına, yəni uzaqlaşmasına, yeşikdən uzaqlaşmasına görə verilir. Ondan sonra ki, mərhələdə kas 81-dir. Kas 81 sırf elə orada ağacı yovşandı, körpə vaxtıdır. Bir də çiçəkləmək istəyən dövrdə olan, çiçəkləməyə başlayan dövrdə olan yovşandı, ağacı yovşandı. Bir də orada şamdır. Şamı da yəni tərkibində S vitamini var, vitaminidir. S vitamini də ağrının immunitetini artırmaqdan ötəri çox gözəl vasitələrdən biridir, ən gözəl vasitədir. Yəni bu kas 81-i
Elə mən binanı bir Füzuli verdiyev eləyirdi, bir də mən. Amma Balkamal ondan Şəkidə qaz dairəsinin yanındakı mağazada Balkamal kas 81-i Paşqada qurudulmuş halda Paşqada 8 manat 50 qəpikdir deyəsən, səhv eləmirəmsə. Onu satışa gətirir, hər il təşkil eləyir, amma çox ağrıcı bilmir onu, nəyə xidmət edir, nədən ötərdi. Ona görə də çox adam işlədə bilmir. Ya, ən kas 81 ən gözəl vasitələrdən biri də o idi. İndi növbədə olan da bu AP Max-dır. AP Max-da xidmətini dedim əvvəldən. İndi sizə dediyim odur ki, növbədə AP Max-dan sonra. AP Max-ı bir flakonda, məsələn 10 litrə verə bilərsən 3 dəfəyə. Amma mən bir dəfəyə 2 flakona 15 litrə verirəm. Ondan sonra da başqa formada yəni şirə hazırlayacağım bir 3 gündən bir. Sonra onu da yenə çəkib göstərəcəm sizə. Sağ olun. Hər birinizə bərəkətli uğur, illər arzulayıram.